Azerbaycan'ın folklorik ezgileri ve koreografisi hikayesel bir anlatımla birleşerek Azeri kültürünün kalbindeki folklor danslarını oluşturuyor. Azerbaycan halk danslarının kökeni ülkenin yüzlerce yıllık tarihine uzanıyor. Zerafetle atletik hareketlerin ahenkle birleştiği danslar tarz bakımından derin farklılıklar içeriyor. 1938 yılında kurulan Azerbaycan Devlet Dans Topluluğu her sene dünya çapında turneler yapıyor. Kostüm, saç ve makyaj konusunda hiçbir detay unutulmuyor. Dans yönetmeninin zorunlu görevi ise yalnızca hareketleri değil, kostümleri de sergileyen heyecan verici bir program hazırlamak. Xanım rəqslərimizdə bir çox çətin hərəkətlər mövcuddur. Bunlar çiyin sındırması, sinə sındırması, gözləri vurğulamaq hərəkəti, gözləri vurğulamaq və sındırma eyni zamanda. Sinə sındırması. Stəkanlarla rəqslərimiz, stəkanlar əllərdə olur və içi dolu şərbətlə olur. O cür hərəkət etmək lazımdır ki, içindəki şərbət dağılmasın. Biz Azərbaycan xalq rəqsində kişilərin sanki uca dağlar başında şahinlərin, qartalların qanad açıb pərvaz etməyini canlandırırıq. Fikir verdiniz də, bizim rəqslərimizdə xüsusi barmaq üstündə olan elementlər var. Həqiqətən çox çətin elementlərdir. Ümumən, Azərbaycan xalq rəqsində kişilərin rəqsləri bir-biri ilə sanki onlar yarışırlar. Mən səndən daha çevik, daha iti, daha çətin element eləyərəm və bizim rəqslərimizdə sanki bir yarış var və bu özü bir igidlik və cəsurluq simvoludur və biz onu rəqslərimizdə yaşadırıq.